Sabahınız xeyir olsun müəmməzlərim. Bütün bizə baxan izləyiciləri, tamaşaçıları salamlayıram. Sizin səhətə baxırsınız, biz canlı efirdəyik. Və birinci yarım saatimizin qonağı Azərbaycan implantologlar cəmiyyətin sədri, İsveçranın beynəlxalq ITI təşkilatının Azərbaycan üzrə tədris qrup rəhbəri, implantın klinikanın rəhbəri, tibb elmləri namizədi Cabbar Həsənovdur. Sabahınız xeyir olsun, doktor. Necəsiz? Yaxşı, sağ olun. Təşəkkür edirəm ki, bugün də bizimləsiniz. Və məmməzlərim, biz də hər zaman sevə-sevə sizi burada gözləyirik. Və məmməzlərim, mövzumuz bugün biz diş əti çəkilməsi, çəkilmənin səbəblərindən, müalicə metodlarından danışacaq. Cabbar həkimə suallarınızla təbii ki, canlı efir vasitəsilə müraciət edə bilərsiniz. Telefon nömrəmiz 012-518-06-da. Və xatırlatmaq istəyirəm ki, implantın klinikada həkim qəbulu və məsləhətlər pulsuz verilir. Buyurub gələ bilərsiniz implantın klinikasına. Hər zaman söyləyirəm ki, gözəl dişlərə sahib olmaq istəyirsinizsə, düzgün ünvan, düzgün klinika seçməlisiniz. Və sizə məsləhət görədim ki, məhz implantın klinikasına müraciət edəsiniz. Həm özünüz, həm evladlarınızı da bu klinikaya gətirə bilərsiniz. Çünki bu klinikada həm uşaq stomatoloqları da fəaliyyət göstərir. Doktor, diş əti çəkilməsi kimlərdə daha çox rast gəlinir? Bu sualla başlayalım. İlk öncə tamaşaçılarımızı salamlayıram. Sabahınız xeyir olsun. Diş əti çəkilməsi çox incə mövzuya toxunmuşuz. Mən sizə deyim ki, və bu həm bizim cəmaatın, həm də stomatoloqların yaralı yeridir. Və bəzən də diqqətdən kənarda qalan bir sahədir. İstər pasiyentlər tərəfindən, istər həkimlər tərəfindən bəzən unudulan bir sahədir və çox mühüm bir sahədir. Yəni, hər zaman çox insanlar dişlərin çox mühüm olduğunu, dişlərin çürməsinə diqqət edir. Amma diş ətlərini sanki arada bir az unutmuş kimi olurlar. Və bu yüzdən, təbii ki, əgər unudulursa, problemlər böyüyür və ciddi-ciddi bir problemlərə səbəb olur. Diş əti çəkilməsi, diş əti problemləri bütün insanlarda rast gəlinə bilir. Hətta mən bir dəfə oxumuşdum ki, Beynəlxalq Səhiyyə Təşkilatının belə bir arayışı var ki, dünya əhalisinin 84%-ində, yəni aşağı-yuxarı gec və ya tez, rast gəlinə bilir. O yüzdən görün, nə qədər böyük bir əhalini əhatə eləyir. Təbii ki, olur, keçir, müalicə olunur və ya müalicə olunmur, daha dərinləşir. Və bütün bunları nəzər alsaq, insanların 84%-ində belə bu problemlər rast gəlinir. Yəni, bəlkə də heç bir xəstəlikdə bu qədər rast gəlinmə halı yoxdur. O yüzdən demək olar ki, bütün yaş həddlərində buna rast gələ bilərsiniz. Amma bunun öz xarakterik xüsusiyyətləri var. Yəni, müxtəlif yaş həddlərində, müxtəlif insanlarda və müxtəlif səbəblərdən diş əti çəkilmələrinə rast gələ bilirik. Onda elə səbəblərə toxunaq zəhmət olmasan? Səbəblər də müxtəlifdir. Mən bir iki şəkillər qoymuşam, mümkünsə operatorımız bunu göstərər. Və birinci, yuxarıdan birinci solda qoyduğumuz şəkildə görünür ki, diş ətində problem var, həm yuxarıda, həm aşağıda. Məsəl üçün, diş əti çəkilmələri müəyyən xəstəliklərdən, dişlərin gigiyenik vəziyyətinin normal olmamasından və əslində bütün xəstəliklər də əsasən elə buradan başlayır. Yuxarıdakı şəkildə hər tərəfli çəkilmə olur. Yəni, öndə, dişlərin arasında, arxa tərəfdə, dişlərin arxasında diş əti çəkilmələri olur. Və şəkildən də göründüyü kimi gigiyenik vəziyyət normal deyil. Həmin insanın dişlərin təmizləməsi normal deyil və bu da diş əti çəkilmələrinə səbəb olur. Aşağıdakı rəsimdə isə bu nisbətən gənc yaşlarda rast gəlinir və bir çox hallarda fırçaların səbəbindən olur. Yəni, biz hər zaman dişləyici təmizləyin, fırçalayın, hər dəfə təkrar bunu deyirik. Yəni, düzgün fırçaları seçmək. Amma bunun düzgün, çox sağ olun, əgər çox düz qeyd edirsiniz, bunun düzgün fırça seçimi və düzgün fırçalama formaları da var. Yəni, məsəl üçün, aşağıda şəkildə gördüyüz və çox cuman ki, bu dişlərini göründüyü kimi tərtəmizdir, boyunları təmizdir. Amma diş ətinin, diş fırçasının sərtliyi ucbatından və ya normadan çox təmizləməsindən və ya düzgün təmizləməmə səbəbindən bu cür belə bir diş ətlərində dişlərin çırpaqlaşması, diş ətlərinin qaçması və açıqlanması ola bilər. Və bu yüzdən, yəni, bu tədbirlərin böyük əhəmiyyəti var, yəni, forma və seçim baxımından. Bir daha xatırladıram, müəmməzlərim. Bizə zəng edə bilərsiniz, Cabbar həkimə suallarınızla müraciət edə bilərsiniz. Telefon nömrəmiz 012-518-06-dır və unutmayın ki, bu klinikada həkim qəbulu pulsuzdur. Müraciət edə bilərsiniz, öz məsləhətlərinizi ala bilərsiniz. Məhz bu klinikada implantın klinikasından təbii ki, söhbət gedir. Hər zaman söyləyirəm ki, gözəl dişlərə sahib olmaq üçün implantın klinika yeganə düzgün ünvandır. Ən azından bu mənim seçimimdir və sizə də məsləhət görədim ki, məhz bu klinikanı seçəsiniz. Çünki gülüş insanın ömrünü uzadır.
Və təbii ki, gözəl gülüşə sahib olmaq hər bir insan istəyir. Həm xanımlar, həm bəylər. O da ki, implantın klinikasına sizi, hər birinizi mən dəvət edirəm. Doktor, demək, diş əti çəkilməsi zamanı müalicə metodları hansılardır? Hansı müalicə metodlarına siz müraciət edirsiniz? Təbii, müalicə metodları xəstəliyə uyğun, səbəbə uyğun da müalicə metodları var. Yəni, diş əti çəkildisə, hər hansı səbəbdən, deyək ki, aşağı dişlərin boynunda diş əti aşağı yendi, yuxarılarda təbii ki, yuxarı qalxdı və dişlər hər zaman istədiyimiz kimi deyil, dişlərin köhləri görünməyə başladı. Və bu, əgər diş əti bir dəfə hər hansı problem üzündən çəkildisə, getdisə... Yenidən əmələ gələ bilər? Yerində soruşsunuz. Yəni, bunun bir daha geri qayıtması, öz-özünə yəni geri qayıtması və ya hər hansı dərman qəbulu, hər hansı müalicə bu yerinə qayıtması mümkünsüzdür. Yalnız həkim müdaxiləsindən sonra bunların yerinə qayıtması mümkün ola bilər. Məsələn, belə deyək ki, hələ səbəblərdən də biri daha çox uşaqlarda rast gəlinir. Təbii ki, əgər bu aradan qaldırılmazsa, böyük yaşlarına qədər davam edir. Yəni, dişlərin aralanmasının, diş əti çəkilmələrinin səbəblərindən biri də yüyəndir. Yəni, aşağıda dil yüyəni var, yuxarıda yüyən var dodaqla dişlərin arasında, diş əti arasında. Və əgər mən belə bir rəsim qoymuşam və bu yuxarıda görünür, yəni ortodontik müalicə aparılır, yuxarıda şəkildə ortodontik müalicə aparılıb, ön dişlər, iki mərkəzi diş bir-birinə yaxınlaşdırılıb. Amma həkimin nə qədər səy eləməsinə baxmayaraq, ortodontun, o tam yaxınlaşmır, arada yenə bir aralıq qalır. Səbəb yuxarıda görünən o yüyəndir. Yəni, dodağı diş ətinə bağlayan hissə, yəni biz yüyən adlandırırıq onu. Və o imkan vermir ki, o dartır, hər zaman danışdıqca, sifətin hərəkətlərində, gülüş zamanı, çeynəmə hərəkətlərində o yüyən diş ətini dartır, aparır özünə. Və dişin boynu açılmağa başlayır. Və bunun, məsəl üçün, bu səbəb kimi həmin yüyəni götürürük, aşağı şəkildə artıq yüyən kəsilib götürülüb və bunun artıq sağalmadan sonra tam təbii ki, heç bir izi də qalmır və çox sadə bir əməliyyatdır. 10-15 dəqiqə ərzində bu götürülür və hətta biz bu əməliyyatda... Sizin elə klinikada aparılır bu əməliyyat, düzmü? Bu əməliyyatda 2 dənə mərkəzi çəkilişin arasında söylədiyim kimi... Uzun müddət müalicə olmasına baxmayaraq, ortodont tərəfindən dişlər bir-birinə yaxınlaşdırılmağa səyilir. Amma sümük çox sərt olduğu üçün onlar bir-birinə yaxınlaşmır, sümük də ona mani olur. Və iki dişin arasında biz sümükdə də xırda manipulyasiya aparmışdıq. Rəsimlər efirə biraz uyğun olmaz deyə düşündüm, qoymadım. Və artıq belə səbəblər var yəni. Hər bir diş əti çəkilməsinin özünə məxsus müəyyən səbəbləri var. Və bu cür aradan qaldırılırsa, təbii ki, bu heç vaxt olmayacaq. Doktor, çox üzr istəyirəm. Telefon zəngimiz var. Tamaşaçımızı dinləyək, davam edəcəyik söhbətimizə. Sabahınız xeyr olsun. Alo. Alo. Salam xanım, eşidirik sizi. Buyurun. Doktora bir iki sualım var. Buyurun, suallarınızı verin. Mən yaşım 40-ı keçibdir. Daim həmişə müalicələr almışam bu diş əti ilə bağlı. İndi hal-hazırda bizim müəyyən problemlərim var. Mən bilmək istəyərdim ki, diş ətim mənim, yəni dərmansız, mən ora gəlsəm klinikaya. Vitaminsiz, yəni müəyyən vitaminlər qəbul eləmək lazımdır. Yəni, onsuz, yəni əti müalicə eləmək olarmı? Yəni, mənə hal-hazırda olmaz. Yəni, şişlərim var. Yəni, o nə qədər mənə elə gəlir ki, deyilər ki, vitamin qəbulu olmaz damağa vurmaq. Yəni, başqa müalicələr növü ilə, yəni bu diş ətində effekt görmək olarmı? Bir də, doktor, bu qabaq hissədə dişimdə qaralma gedir də, yəni görünən yerdə. Elə bir plom qoymaq olarmı ki, bu dişdən, yəni, fərqlənməsin. Mən arxa hissələrdə qoymuşam, məsəl ki, görəm ki, hiss olunur ki, plombudur. Yəni, elə bir plomb sizdə varmı ki, o, yəni, qabaq hissədə olduğu üçün fərq olunmasın ki, dişdir ya plombudur da, yəni, qabaq ön dişdir də. Aydındır. Çox sağ olun. Sualınız olacaq da mı Şaçaya? Yox, məncə... Minnətlər zəngin üçün. Aydındır. İlk öncə başlayayım dişlərin, diş ətlərinin müalicəsində vitaminlərsiz mümkündür və ya mümkün deyil. Mən elə istədim sual verim xanıma, amma xanım sonra özü dedi, cümlələrini işlətdi. Damağa vitaminlər və ya hər hansı antibiotiklər vurmaq və ya bilmirəm, hər hansı bir dərmanları diş ətinin müalicəsində, iynə şəklində diş ətlərinin dibinə vurmaq düzgün deyil deməzdim, qəti qadağan. Yəni, bunu istəyirəm bu efirdən bir dəfəli bütün həkimlər də, bütün pasiyentlər də, bütün insanlar işsin. Çox açıq şəkildə, protez şəklində deyirəm. Yəni, etiraz edirəm bu işə. Əgər bir həkim bir xəstənin
diş ətlərinin müalicəsi məqsədi ilə diş ətlərinə iynə vurursa, bilin ki, o tamam kökündən yanlış bir iş görür. Hı-hı. Yəni bunu istəyən bütün əhali bir dəfəlik bilsin və hər hansı bir həkim bir damaq müalicəsində bir iynə vurmaq istəyirsə, desin ki, stop, dayan. Yəni bu usul olmaz. Artıq uzun illər əvvəl ləğv olundu, qadağan olundu və getdi. Hı-hı. Bu yanlış bir metod idi. Valla bu yerdə bir şey yadıma düşür, millətin bir misalı var. Deyir, bir dəli bir quyuya daş atdı, 100 ağıl onu çıxardanmadı. Haçansa belə bir usul olub. Amma illər uzunudur ki, artıq bunun çox zərərli, tam yersiz bir müalicə olduğu bəlli oldu. Artıq bu usuldan əl çəkib keçmək lazımdır. Hı-hı. Yəni, damaqlara iynə vurulması tam qadağandır. Çeçək vitaminlərinin qəbulunu, bəli, diş ətlərinin xəstələnməsinin, diş ət xəstəliklərinin səbəblərindən biri də vitamin çatmamazlığıdır. Bəzi müalicələrdə vitaminlər istifadə edirik, amma diş ətinin dibinə vurmaq şərtilə deyil. Hı-hı. Ümumi qəbul şərtilə edirik. Və suala cavab, vitaminlərsiz ötüşmək olarmı? Xanımın vitaminlərin qəbulu ilə ümumi problemi var. Bəli, diş əti xəstəliklərinin müalicəsində vitaminlər çox az bir yer tutur. Və digər səbəblər var, yəni digər müalicə usulları var. Diş əti xəstəliklərinin ilk öncə səbəbini bilməliyik. Və bu səbəbi aradan qaldırmalıyıq. Hı-hı. Yəni səbəb dura-dura biz nəyi müalicə edirik? Əgər onu yaradan ordadırsa. Bunu yaradan nədir? Hər dəfə deyirik, indi biraz əvvəl göstərdiyim pis gigiyena, dişlərin pis təmizlənməsi, normal təmizlənməməsi və bu səbəbdən və ya heç təmizlənməməsi, bu səbəbdən dişlərin, diş ətinin, dişlərin boynunda daşlar, ərplər yaranır. Sonra bunlar daşa çevrilir və bunlar diş əti altına doğru irəliləməyə başlayır. Bunun bir qismini biz görürük. Təbii ki, diş əti altında olanları görmürük. Bunu həkim görə bilir, müəyyən eləyə bilir, rentgendə və ya vizual olaraq görə bilir. Və bu diş əti, əgər diş daşı diş əti altından çıxarılmayıbsa, bütün müalicələr puç və havaydı. Yəni, aparılması gərəksizdir. Ondan sonra nə qədər istəyən damağa iynə vur, ya dərman ver, hamısı boşa gedir təbii ki. Səbəb oradadır və ola bilsin ki, bu işlətdiyimiz iynələr, dərmanlar müəyyən az qır, qısa bir dövr üçün müəyyən bir yaxşılaşma versin. Hı-hı. Amma söylədiyim ki, mənbə oradadır, yenə qıcıqlandırma olacaq, yenə bakteriyalar koloniyası oradadır, toplum bəli. Oradadır. Bunlar öz təsirini göstərəcək. O yüzdən ən mühüm müalicə diş daşlarının, diş ərpinin təmizlənməsi, dişlərin səhtinin payrovka deyirik, cilalanması, həkim tərəfindən bəli. Təmizlənməsi, hamarlanması. Yəni bizim dişin səhti emaldır, minadır, bu şüşə kimi hamardır. Və bunu ərp qonanda, daş qonanda təbii ki, bu hamarlıq gedir. O dediyimiz daş, ərp çox belə süngəridir. İçərisində çox boşluqlar var. Ora bakteriyaların yuvasıdır, koloniyasıdır. Əgər biz onu oradan çıxardırıqsa, təmizdiriksə və yenə də onun bir tam hamar bir səhd, diş səhdi verdiksə, artıq bakteriyaların orada oturma şansı çox azdır. Bəli. Yəni, təbii ki, bundan sonra, bu müalicədən sonra həmin insan öz dişini vaxtlı-vaxtına təmizləyəcək və bu arada bir mümkünsə mən bir təmizləmə qaydasına toxunmaq istəyərdim. Zəhmət olmasa. Bilirsiniz, çox maraqlı haldır ki, illər boyu hər kəs dişini təmizləyir. Amma mən hər dəfə müşahidə edirəm, klinikaya gələn insanlara dayanın bir dişinizi təmizləməyin qaydasını göstərək deyəndə ilk öncə bir təbəssüm gəlir sifətlərə. Yəni bu təbəssümdə mən onu oxuyuram ki, yəni mən dişimi təmizləməyi bacarmırammı? Bunu yəni adam hiss edir. Yəni 10 ildir, 20 ildir. Amma əslində doğrudan da biz düzgün dişlərimizi fırçalamırıq. İnsan düşünür ki, yaşımdan bəri dişimi təmizləyirəm, amma indi siz təzədən əlinizə fırça, çənə alıb mənə bunu göstərəcəksiniz. Göstərəndən sonra yenə sifətdə bir mimika oxuyuram. O mimikada da başa düşürəm ki, insan deyir ki, bura bax, mən doğrudan düzgün təmizləmirdim. O yüzden bir də bu efirdən bunu göstərmək istəyirəm. Çox istəyərdim ki, bütün tamaşaçıların diqqəti bizdə olsun, necə düzgün dişləri fırçalamaq lazımdır. Baxırıq. Təbii. Dişləri hər zaman əlimizə fırça alanda ən rahatı bax belə-belə sürtməkdir. Aha. Təbii ki, bu yanlışdır. Ya da belə. Və dişləri hər dəfə söylürlər ki, bəs biraz tərpətməklə və qırmızıdan ağa belə söylürük. Yəni diş ətindən diş tərəfə hər dişi bir fırçamız bizim 2-3 dişi əhatə eləyir. Və bu hər dəfə 2-3 dişi bir, 2-3 dişi bir və əhatə eləyə-eləyə buna süpürmə hərəkətidir deyirlər. Qırmızıdan ağ tərəfə süpürə-süpürə dişləri təmizləyirik. Və ən çox daşların yığılmasına meyilli zona, təbii, aşağı dişlərin arxa tərəfində daha çox yığılır. Və bunu da bu cür bir hərəkətlərlə, yenə də belə bir süpürmə hərəkəti, qırmızıdan ağa hər zaman, qırmızıdan ağa doğru, yəni diş ətindən dişə doğru təmizləyirik. Və bayaq söylədiyim bu hərəkətlərdə, yəni
ilk öncə fırça təbii ki ağza bu formada gedir və bu cür də adət halını alır və dişlərin boynunda bizim qeyri-karyoz mənşəli, adətən dişlər kariyezdən çürüyür. Amma qeyri-karyoz mənşəli paza bənzər qüsur. Rusya insanlar daha çox bunu klinovidni defekt deyə bəzən bilir. Bilirlər, yəni, söylürəm ki, onu da o cür bilənlər də bilsin. Yəni, paza bənzər qüsur olur dişlərin boynunda. Sanki belə kəsilmiş kimi diş boynunda bir şey olur. Onun da sərt şotqularda səbəbini biz çox vaxt axtarırıq və ya görürük belə deyək. Və bizim bu fırçamız, təbii ki, bu süpürmə hərəkətləri ilə dişin yanaq səhtini və ya dodaq səhtini təmizləyir və içəri üzdən təmizləyirik və dişlərin arasını təmizləmək qalır və bunu da adətən diş sapları ilə təmizləməyi tövsiyə edirik və diş saplarında da təmizləməni onları necə? Bir, balaca bir səyahət eləsək məncə faydası var. Həbbet təbii ki, mən demirəm ki, insanların hamısı dişini düzgün təmizləmir. Ya, təbii ki, bu usulda, siz göstərdiyiniz usuldan heç kim istifadə etmir, doktor. Biz yanlış fırçalayırıq, doğrudan da. Amma sağdan, yuxarıdan aşağı, aşağıdan yuxarı. Bu da ziyandır axı, düzdürmü? Amma əslində çoxumuz elə məhz belə fırçalayırıq. Aşağıdan yuxarı deyərsən, hər zaman aşağı çənəndirsə, aşağıdan yuxarı hər zaman. Yəni, qırmızıdan ağa. Yuxarı çənəndirsə, hər zaman da diş ətlərindən yenə dişlərə tərəf, yuxarıdan aşağıya. Yəni, demək, ancaq bir istiqamətdə olmalı. Təbii, bir istiqamətdə. Həmişə bir istiqamətdə süpürürük. Ona görə süpürmə hərəkətləri deyirlər. Hə, bir dəfə irəli, bir dəfə geri süpürmürük heç vaxt. Oy, bunu, yüzden, bunu geri yadda saxlayaq biz. Diş ətlərində sapların işlənməsi. Diş ətlərinin arasında papilla dediyimiz iki dişin arasında bu diş əti hündürlükləri var. Diş əti məməciyi deyirik buna biz Azərbaycanca. Və sapı dişə salıb bir dəfə yaxındakı dişə tərəf dartırıq və bir dişə doğru, yəni tam ortalama deyə sapı salıb o tərəf bu tərəfə dartmırıq. Bir dişə tərəf sapı salıb dartırıq və digər dişi digər tərəfdən təbii ki çəkib bu tərəfdən salırıq və diş ətinin altına qədər dartırıq və ortadakı diş əti hündürlüyü, diş əti papilla, diş əti məməciyinə əzmirik, toxunmuruq və çıxardırıq. Bundan başqa diş arası fırçalar var, kirpi fason belə məftilin üzərində fırçalar var. Onunla da çəkə bilərik dişlərin arasını və dişlərin arasının da təmizlənməsi çox mühümdür. Çünki diqqət edin, karyos mənşəli xəstəliklər adətən yemək harada ilişib qala bilər, orada yaranır. Dişlərin təbii çeynəmə səhətində, təbii füstur çuxurlarında və əksər hallarda dişlərin arasında. Yəni o yerdəki yeməyin ilişib qalma şansı var. Axşamdan yemək ilişib qalırsa, insan dişini sapla və ya fırça ilə təmizləmirsə, o yemək qalığı dişlərin arasında qalırsa, səhərə qədər parçalanmadan turşular yaranır, emalı zədələyir və kariyes içərilərə doğru davam edir. Doktor, çox üzr istəyirəm, amma çoxumuz bunu etiraf etmək lazımdır ki, diş çöplərindən istifadə edirik. Nə qədər düzgündür. Diş çöpləri bəli. Hər yerdə. Özür dilerim, çox üzr istəyirəm. Hərdən bir də görürsən, otururlar saatlarla, belə deşirlər, eşəliyirlər. Deyirəm, yazıqsan axı, dişlərimi niyə bugünə salırsınız? Bu düzgündürmü, doktor? Təbii, diş çöpləri sərtdir bildiyimiz kimi. Əgər biz bir yumuşaq sapı diş papillanın üzərindən çəkməyin deyiriksə və dişin səhti ilə bir tərəfə bir dişin, sonra digər dişin səhti ilə sürüşdürün, diş ətinə çox toxundurmayın, dişin üstü ilə sürüşdürə-sürüşdürə aparın deyilsə və bu zərər verirsə, o sərt ağaçdan olan çöplər doğrudan da zərərdir. Və hər dəfə diş ətini travmalayır, bəzən qanadır və dişlərə, diş ətlərinə zərər verir. O yüzdən çox şeylər var ki, biz həyatımızda hamımız zərərdir deyirik, amma eləyirik. Amma yaxşı olar ki, təbii ki, məsləhət görülən usullarla olunsun. Və bilirəm ki, hər kəsin bir stomatoloqu var, hər kəsin seçdiyi bir klinika var. Və ola bilsin ki, burada bu qədər də aydın olmadısa da, hər kəs öz stomatoloqundan dişləri necə təmizləmək göstərə bilər. Bu məsləhətləri üçün tamaşaçıların adından mən sizə təşəkkür edirəm. Valla, minnətdaram sizə, doktor. Bir çoxumuzun bəli gəlir ki, bu üsullar lazımlı olacaqlar və biz bunu rəyat etməliyik. Yəni, bu sizin məsləhətlərinizə. Çünki gözəl dişlərə sahib olmaq istəyirsə, mütləq şəkildə elə ən birincisi bu fırçalamadan hər şey irəli gəlir. Mənim əzərim, bir də xatırladıram. Dişlərinizdə hər hansı bir problem varsa, dişlərinizi implantın klinikasına itibar edə bilərsiniz. Telefon nömrələri ekranlarda görürsünüz. Qəbul məsləhət pulsuzdur. Həm özünüz, həm evladlarınızı da bu klinikaya gətirə bilərsiniz. Və növbəti tamaşaçımıza alo deyək sizin icazənizlə. Sabahınız xeyir olsun, eşidirik sizi. Alo. Zəhmət olmasa, salam əleyküm. Zəhmət olmasa televizorun səsini...
Səsin alın zəhmət olunsa televizorun. Hər vaxtınız xeyir olsun, doktor. Hər vaxtınız. Televizorun səsini alın, xahiş edirəm. Doktor, nəvəmin 5 yaşı var. Dişinin yanından ət sallanıb. Nə etmək lazımdır? Mütləq həkimə aparmaq lazımdır. Yəni siz o əti içərdən damaq tərəfdən. Təbii, siz onu mütləq həkimə aparacaqsınız. Yəni mən burdan hər hansı bir onu kəsin ya bir dərman qoyun sizə deməyəcəm. Demə haqqım da yoxdur. Sadəcə stomatoloq aparmaq lazımdır. Stomatoloq baxacaq, müayinə edəcək və əminəm ki, bir tədbir görəcək. İstəsəniz də bizim klinikə gəlin və biz sizə lazımi səviyyədə yardım eləyəcəyik. Amma sizin orada eləyəcəyiniz heç bir şey yoxdur. Çox konkret şəkildə, yəni mənim cavabım budur. Əlbəttə. Bayaq xanımın plombunu unutduq cavab verməyi. Bunu da ardınca istəyirəm ona cavab verim. Buyurun. Xanım sual verdi ki, sizdə elə bir plomb var mı ki, yəni plomb qoyum və görünməsin. Görünür, arxa dişlərdə plomb eləyib, rəngləri fərqlidir. Yəni, tək bizim klinikalarda deyil, bir çox şəhərimizin gözəl klinikaları var, tapa bilərsiniz yəni. Çox bu saat çox qəşən, çox gözəl, çox keyfiyyətli plomb materialları var. Hətta biz özümüz qoyduğumuz plombları hərdən tapmaq üçün dişləri, sekretin deyim sizə, sizin deyim, hava vırıb qurudub tapırıq. Yəni, plomb dişin üstündə o qədər eyni cinsli, eyni rəngli, eyni formalı olur ki, biz özümüz bəzən tapa bilmirik ki, hansı dişdə plomb var, hansı diş təbii öz dişidir. O yüzdən hava vururuq, bilirsiniz ki, bizim əlimizin altında hər zaman hava var. Hava vurub tam qurudandan sonra məyən orada rəng fərqi ya izləri görürük, yəni, görə bilirik. O yüzdən, yəni, hətta belə çox yaxın məsafədə çox diqqətlə baxmaq şərtilə özümüz belə görə bilmirik. O yüzden yani siz yani var bu imkanlar, stomatologiyanın müasir imkanları çok genişdir. Normal plomblarla çok keyfiyyətli bir iş elde edebilir tabii ki. Ve hiç ne özü bilecek, sonra özü belə unutacak. Getdiyi həkim belə o dişleri səhv salacak ki, hansı plombdur, hansı təbii dişdir. Aydın da. Ve müalicəyə keçin Allah doktor. Müalicə. Müalicə məsələlərində başka bir rəsim göstermek istedim. Buyurun. Veya burada biraz bu rəsmə gəlmək istəyərdim. Gördüyünüz kimi, burada bu diş əti çəkilməsinin müalicələrinə baxmaq istəyirik. Yəni, gördüyünüz kimi, ortada görünən dişin boynunda çəkilmə var. Bəli. Bu səbəblərdən biri də söylədik, yəni diş əti xəstəlikləri ola bilər, gigiyena ola bilər. Dişlərin diş sırasında normal yerləşməməsi də buna səbəb ola bilər. Bəli. Yəni, hər hansı bir yerində dönmüş, pozisiyası doğru olmayan dişin də pozisiyasına görə önə çıxması və sərə səbəbindən o diş ətlərində çəkilmə ola bilər. Yəni, söylədim ki, bu diş əti çəkilmələri hər hansı konservativ müalicədən sonra diş əti yerinə qayıtması olmayan bir şeydir. Sadəcə konservativ müalicədən sonra diş ətlərinin daha da çəkilməsinin, irəliləməsinin qarşısını almaq olar. Bəli. Yəni, nə qədər çəkilibsə, orada dayanacaq. Diş əti çəkilmələrini geri qaytarmaq üçün cərrahi müdaxilələrə ehtiyac var. Və bu cərrahi müdaxilələr ora diş əti toxumaları əlavə olunmasına əsaslanır. Və bunun da iki əsasən mənbəyi var. Biri, damaq tərəfdən diş əti toxumaları götürürük. Həmin diş əti çəkilmiş nahiyyə kökürük. Yəni, birinci rəsimdə çəkilmiş vəziyyətidir. İkinci rəsimdə əməliyyatdan sonraki durumudur. Görsə diş əti artıq dişin üstünə qədər gətirilib. Bəli. Və müəyyən dövr tam sağalma prosesi bitdikdən sonra aşağıda həmin dişin nəticə görünür. Və bu da yəni, çox effektiv bir üsuldur. Söylədiyim kimi, bu diş əti toxumalarını ya damaqdan götürürük və ya bunun hazır şəkildə alınmaları var, hazır şəkildə istehsal olunmuş gələnləri var və bundan da istifadə edib, yəni bu problemləri aradan qaldıra bilirik. Doktor, təşəkkür edirəm ki, bugün bizimlə idiniz. Vaxtımızın sonuna gəldi, çatdı. Dəyərli məsləhətləriniz üçün sizə minnətdaram. Həm öz adımdan, həm tamaşaçıların adından. Çox sağ olun. Mənim əzizlərim, studiyamızın qonağı Azərbaycan İmplantoloqlar Cəmiyyətinin sədri, İsveçrənin Beynəlxalq ITI təşkilatının Azərbaycan üzrə tədris qrup rəhbəri, implantın klinikanın rəhbəri, tibb elmləri namizədi Cabbar Həsənov idi. Mən Lalə sizinlə sağollaşmağım qısa reklam blokundan sonra davam edəcəyi və ikinci mövzumuz sonsuzluğun müalicələrindən danışacaq və təbii ki, sünni mayalamadan. Qonağımız çox maraqlı olacaq, Cabbar həkim kimi. Ümumiyyətlə, bütün verilişimizin qonaqları çox maraqlı olur. Diqqətiniz bizdə olsun, kanalı dəyişməyin.